Güney Azerbaycan referandum tələbi, aktüel durum ve yeni adımlar iclasımızın başlığıdır, seminarımızın başlığıdır ve bu arada bu müracaat artık 2012-ci ildə dediyim kimi 7 partiyanın Azərbaycan Milli Təşkilatlarının tərəfindən imza atılıbdır və ilk işləmələri başlayıbdır. Bir daha uğurlar diləyirik. Amma çıxışlara başlamadan öncə Azərbaycan Milli Hökuməti zamanında, yəni 1946-cı il yanvar ayının 28-də Milli Hökumətin banisi rəhmətli Seyid Cəfəri Pişəvəri millətlərin öz müqəddəratını təyin etmə haqlarına əsaslanaraq Azərbaycan Milli Hökumətin BMT tərəfindən rəsmiyyətə tanınması üçün BMT-nin baş assambleyasına müraciət etmişdi. Ki bu müraciət olduqca önəmli bir müraciətdir və bugün 67 ildən sonra bugünkü bir daha millətimizin tələblərini uluslararası hüquqda qabağa aparmaq üçün biz bunu ilk öncə sizinlə paylaşacağıq önəmli olduğuna görə və mən bunu siz əzizlərə oxumaq istəyirəm. Dediyim kimi 1946-cı il yanvar ayının 28-i artıq yəni Günəş ili ilə desək 1324-cü il olur. Yəni 2 ay Milli Hökumətin qurulmasından hala keçməyibdir. Rəhmətli Seyid Cəfəri Pişəvəri belə bir önəmli istəklə Birləşmiş Millətlər Təşkilatına müraciət edir. Mən bunu oxumadan öncə Seyid Cəfəri Pişəvərinin ruhunun önündə və habelə bütün Milli Hökumətin, Milli Hökumət şəhidlərinin, fədai şəhidlərinin ruhlarının önündə baş əyib və bu müraciəti sizlərlə paylaşıram. Seyid Cəfəri Pişəvərinin Birləşmiş Millətlər Təşkilatına müraciəti. Xitabname-i Sədr Hökumət Milli Azərbaycan Seyid Cəfəri Pişəvəri və Sazman-ı Milal-i Müttəhid. Dünyanın ən qədim xalqlarından olan Azərbaycan xalqı özünün zəngin milli tarixinə malikdir. Əsrlərin keçməkeşlərində o öz milli dilini, adət və ənənələrini qoruyub saxlaya bilmişdir. İran zülmkarları Azərbaycanı öz hakimiyyətləri altına alaraq onun sərvətini amansızcasına taladılar. Nəticədə Azərbaycanın çiçəklənən kənd və şəhərləri dağılmaq həddinə gəlib çatdı. Şüvinist böyük dövlətçilik səyasəti yürüdən İran hökmdarları Azərbaycanlıların varlığını tamamilə inkar etməyə cəhd göstərir. Onların dilini əlindən almaqdan hər cür təhqir edici əməllərdən çəkinmirlər. Buna baxmayaraq, Azərbaycan xalqı bir gündə olsun öz azadlığı uğrunda mübarizəsini dayandırmadı. Azərbaycanlıların öz milli azadlıqları uğrunda mübarizəsinin ən parlaq nümunəsi Səttarxan, Bağırxan, Şeyx Məhəmməd Xəyabani və başqalarının hərəkətləridir. Bu cəsur insanlar mübarizənin başçıları həm də şəhidləridir. Qanlı faşizm üzərində demokratik dövlətlərin qələbəsi Azərbaycan xalqının mübarizəsinə yeni təkan verdi. Yeni şərait yaratdı. Tehran hökumətinin müqavimətinə baxmayaraq bu il 21 Azər, yəni 1324-cü Günəş ili 12 dekabr 1946. Üzr istəyirəm, 1945. Azərbaycan xalqının əsrlərdən bəri apardığı mübarizəsi qələbə ilə başa çatdı. Atlantik Xartiyasına uyğun olaraq Milli Məclisin Azərbaycan Milli Hökumətinin
qurulmasıyla nəticələndi. Azərbaycanda demokratik əsaslara dayanaraq bir milli hökumət qurulub və öz fəaliyyəti barədə bütün dünyaya məlumat yayıb. 5 milyonluq Azərbaycan xalqı milli dilinin, tarixinin, mədəniyyətinin köməyi ilə özünün müasir bir xalq olduğunu dərk etdi və bir də heç vaxt Fars zülmünün altında ənilməyə, Fars dilinin İrandakı başqa xalqların dilləri üzərində ağalığa icazə verməyəcəkdir. Bu xalq bir nəfər kimi öz həyatını milli azadlığa və dövlətinə qurban verməyə hazırdır. Yeni Demokratik Azərbaycan hökuməti qısa vaxt arzında ictimai, iqtisadi, mədəni sahələrdə ciddi dəyişmələr əldə etdi. Daxili təhlükəsizlik tam bərqərar olunub. Yeni milli hökumətin fəaliyyəti sayəsində əsrlərlə istismar olunan xalq adi insan şəraitində yaşamağa başlayıb. Bununla da o, öz milli dövlətini qorumaq, onu idarə etməyə qadir olduğunu göstərir. Azərbaycan xalqının iradəsi ilə Atlantik Xartiyasına, yəni böyük demokratik dövlətlərin vədlərinə uyğun olaraq qurulan Azərbaycan Milli Hökuməti artıq danılmaz bir faktdır. Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasına müraciəti ilə Azərbaycan xalqı xahiş edir ki, Azərbaycan Milli Hökumətinin varlığı faktı tanınsın və kənardan müdaxilə olmadan ona öz taleyinin özü tərəfindən müəyyənləşdirilməsinə təminat verilsin. 1946-cı miladi ili yanvar ayının 28-i Seyid Cəfər Pişəvəri Azərbaycan Milli Hökumətinin baş vəziri.